Esselamu alel Hüseyin ve ala Ali ibnil Hüseyin ve ala evladil Hüseyin ve ala ashabil Hüseyin ellezine bezalu muhacehum dunel Hüseyin aleyhisselam. Kala Resulullah sallallahu aleyhi ve alihi ve sellem innel Hüseyin'e misbahul huda ve sefinetun necat. Sadakallahu, sadaka Resulullah aleyhissalatu vesselam. Allah'ın salamı olsun siz, aziz, değerli, mühterem, məhcid əhlinə, səsimizi eşidən hər kəsə. Allah'tan diliyək, Allah bu cümə günündə cümləmizə o fürsəti, o möhləti versin ki, Allah'ın razılığını əldə edəcək, razılığını qazanacaq işlərin, əməllərin sahibi olan inşallah. Və Allahdan diləyək, Allah bugünkü intizarında olduğumuz ağamız İmam-ı Zəman əleyhissalamın gəliş günüdür. Ayə və hədislərə istinad etsək, yer üzəri haqsızlıq, ədalətsizlik, zülümlə, sitəm, nifaqla idarə olunduğu və əhatə olunduğu bir vaxtda sonuncu xilaskarımızın gəlişi ilə haqsızlığın aradan gedib, haqqın, ədalətsizliyin aradan gedib, ədalətin, zülmün, sitəmin, nifaqınsa aradan gedib, sülhün, əmniyyətin yer üzərində bərqərar olan günüdür. Allahdan diləyək, Allah o günü görməyi bizlərə nəsib eləsin inşallah. Bildiyimiz kimi, ağamız İmam Hüseynin və Yar-ı Ənsarının matəm günlərini yaşamaqdır və elə o münasibətlə mən İmam Hüseyn əleyhissalamın bir kəlamını sizə söyləyib və sonra Əhl-i Beytə olan, xüsusilə İmam Hüseyn əleyhissalama olan sevgi, məhəbbət haqqında danışacağım. Sözümün əvvəlində Peyğəmbərimizdən bir hədis nəql elədi ki, buyurur, İnnəl Hüseynə misbahul hüda və səfinətün nəcat. İmam Hüseyn əleyhissalam hidayət çırağı və nicat gəmisidir. O, dənizdə görərsən, gəmilər itəndə, yolunu azanda o mayakla yolu tapırlar da, atan, azanda, itəndə. Sözün həqiqi mənasında Peyğəmbərimiz istəyir bizə bunu nişan verə ki, hər kəs yolunu azmış olsa, tabi heç cavanlarının ağası zəmanətini qazanıb da bunlar. Bunun yolu ilə getmək, ardıca getmək, məhz elə Allah istədiyi hədəfə doğru getmək anlamındadır. Və gəmidə xüsusiyyət nədən ibarətdir? Nə qədər peşəkar üzgüçü olasan, qəvvas dalğıc olasan, su altı, su üstü, amma gücün tükəndiyi bir yer var da, bir yerə qədər sən özün üzə bilərsən, hərəkət eləyə bilərsən. Amma cəmi məhz insanları təhlükədən nə edir? Qoruyur. İnnəl Hüseynə misbahul huda və səfinətün nəcar. İmam Hüseyn əleyhissalam hidayət çırağı və nicat cəmisidir. Allahımıza sonsuz həmdlər olsun ki, Allah bizi bu yolda qərar verib, Allah bizi bu yolda sabit qədəmlərdən eləsin inşallah. Və məhz İmam Hüseyn əleyhissalamın bir kəlamını istəyirəm siz əzizlərlə bölüşəm. Tarixdə yazırlar, bir kişi, bir ərəb gəlir İmam Hüseyn əleyhissalamın yanına və qalə li İmamil Hüseyn əleyhissalam. İmam Hüseyn əleyhissalama buyurur ki, Ənə racülün asin. Mən bir günahkar kişiyəm, bir günahkar insanım. Hamımızın böyülü, kiçili, böyük də, kiçik də səhvimiz də var.
xətamız da var. Kimisi ailəyə qarşı, kimisi övlada qarşı, kimisi dosta qarşı, kimisi qonşuya qarşı, fərq eləməz. Allahla öz aramızda öz xəta və nöqsanlarımızı özümüz bilirik. Bu kişi gəlir imamın yanına, deyir ki, mən etiraf eləyirəm, ən aracılın asin. Mən bir günahkar bəndə, bir günahkar bir insanam. Rəcül ümumi olaraq, yəni insan mənam. Bir günahkar bir kişiyəm, bir günahkar insanam. Və la asbiru ənil masiyyə. İstəyirəm günah eləməyəm, amma özümü saxlaya bilmirəm. O el məsəli var, deyir, ürəyimlə bacara bilmirəm. Deyir, bilirəm günahdır. Bəzən də günah eləyəndən sonra oturub ağlayıram ki, Allah, mən niyə elədim bunu? Amma günah anında özümlə bazara bilmirəm. O günahı eləyirəm. Fəizni bi muvaizətin. Ay mənim imamım, mənə elə bir nəsihət elə ki, o sözün məndə təsir qoysun, əsər qoysun. Mən daha günah eləməyim, istəmirəm. Yəni, nə məlum, ölüm mələyi günah anında sənin canını almayacaq. Bir ömür səni insanlar dində, İslamda, Allah yolunda tanıya, namaz qılan kimi tanıya. Amma günah anında canını tapışırasan. Deyir, mənə elə bir söz deyinəm, məni moizə elə, mən günahdan çəkinim. Günah, daha günah eləmək istəmirəm. İmam əleyhissəlam, fəqalə əleyhissəlam, İmam Hüseyin əleyhissəlam buyurdu, if əl-xamsətə əşya vəzni maşiyyət. Sənə 5 söz deyəcəm, 5 tövsiyə deyəcəm. Əgər onları eləyə bilsən, onları elə, istədiyin günahı da elə. Yəni, əgər bu 5 dəniyə əməl eləyə bilsən, nə günah istəyirsən elə. Yadında saxla, əl-əvvəl, La ta'kul rizqallah və vaznih maşiyyət. Birinci sözüm sənə budur. Allahın verdiyi ruzidən qidalanma, yemə. Allah ki, bizə bu ruzini nəsib elir. Ondan yemə, nə günah istəyirsən elə. Mümkündür mü ki, insan yemədən? İnsan ac olanda günaha belə meyli olmur. Yəni, heç fiziki baxımdan, fiziyoloji baxımdan heç onu eləməyə imkanın, iqtidarın da olmur da. O biraz yeyəndə, keyfin kökü olanda şeytan da biraz vəsvəsə eləyir. Görürsən ki, günah qapları taybata yüzvə açılır. Amma günah anında biz inanın Allaha sığınmış olsaq, bağlı qaplar belə üzümüzə açılar. Amma Allaha sığınmadan açıq qaplar belə bizim üzümüzə nə olar? Bağlanar. Bunun bariz nümunəsi Həzrəti Yusuf əleyhissalamı misal gətirmək olar. Filmində, kinosunda da baxıbsız. O qapları ki, taybatay bağlayır içər tərəfdən hamısı. O ki, Züleyxanın fikrin, niyyətin başa düşəndə, qaçanda açıq qapıya doğru qaçmırdı. Hara doğru qaçırdı? Bağlı qaplara. Yəni, Allah üçün sən günahdan, bu bizə dəlildir, sübutdur Quran-ı Kərimdən, Allah üçün sən günahdan yaxa qurtarmaq üçün qaçsın, bağlı qapı üzvə açılar. Dedi sənə birinci sözüm budur ki, Allah verdiklərindən yemə, istifadə eləmə, nə günah istəyirsən elə, mümkünatı yoxdur ki, insan Allah verdiyindən imtina eləyə, yeməyə. İkinci sənə sözüm budur. Vəssani uxruc min vilayətillah vaznih maşiyyət. Allahın vilayətindən elə bir yer tap ki, orada Allah olmasın. Elə bir yer tap ki, Allah səni orada neynəməsin? Görməsin. Belə bir yer tapa bilsin, orada istədiyin günahı elə. Allah Qur'an-ı Kerim'de ne buyurur? وَلَوْ كُنْتُمْ فِي بُرُوجٍ مُشَيَّدًا لَأَدْرَكَكُمُ الْمَوْتِ يَيُدْرِكُكُمُ الْمَوْتِ Eğer siz möhkəm qalaların, hasarların içərisində belə olsanız,
Ölüm mələyi sizi orada belə, nə hava, nə su, heç bir şey dəli bu qalanı yarıb keçə bilmir. Amma ölüm vaxtı çatanda o yetişəcək, çatacaq. Hətta bəzən tarixlərdə var, məsumlara bu sualı xüsusilə İmam Musa Rıza, İmam Əli İbn Musa Rıza'ya sual veriblər ki, o ki deyirsən, Allah birinə çatan ruzunu çatdırar. Əgər bir dörd divar arasında tikib hörüb bağlayasan, bir nəfəri onun içinə salasan, onun ruzusu hardan gələcək? İmam buyurur ki, ölüm mələyi hardan gələr, ruzu mələyi də oradan gələr. İkisi də mücərrəd varlıqdır. Həzrəti Musanın o qissəsində, hadisəsində eşidibsiz. Biz bunun bir neçə dəfə danışmışıq da, mövzuya uyğun olanda bəziləri təkrar eləməyin faydası var. O ki, dəryanın dibinə enir və dərinliyə enəndən sonra bir daş, ecazlı əsasını vurur, daş bölünür. Daşın içərisində bir qurd, qurdun ağzında tazə dərilmiş bir yarpaq. Deməli, bir düşün günəm. Dərya, dəryanın dərinliyində daş, daşın içində qurd, qurdun ağzında tazə yarpaq. Ona ruzu yetirən Allah, bizə gər onun dediyi kimi yaşasaq, bizə ruzu verməzmi? İnanın, bizim çox lütfikar, çox mərhəmətli Allahımız var. İmam buyurdu ki, ikinci sənə sözüm budur ki, əgər eləyə bilsin, o xuruc min vəlayət illah, vaznih maşi, elə bir yer tapa bilsin ki, orada Allah olmasın, elə bir yer tapa bilsin ki, orada Allah səni görməsin, istədiyin günahı et. Üçüncü həzrət buyurdu, otulub, burada deyir Allahın, ikincidə buyurur, Allaha aid olmayan yer, üçüncüdə buyurur ki, utlu mövziən la yarallah, la yarakallah vaznih maşid. Mən iki ilə üçü birlikdə dedim. İkinci imamın tövsiyəsi budur ki, elə bir yer tap ki, ora Allaha aid olmasın. Üçüncüsündə buyurur, elə yer günah üçün seç ki, Allah səni orada nə eləməsin, görməsin. Birinci, Allahın ruzisindən qidalanmadan istədiyin günah eləyə bilsən elə. İkincisi, elə bir yer tap ki, ora Allaha aid olmasın. Üçüncü, elə bir yer tap ki, orada Allah səni nə eləməsin, görməsin. Və dördüncüsü, izaca əkə mələkül mut liyaqbizə ruhəkə fatfa'hu ən nəfsik vaznin maşi. Dördüncü sənə deyəcəyim söz budur ki, əgər ölüm mələyi gəlib sənin canı almaq istəyəndə onu özündən uzaqlaşdıra bilərsənsə, deyərsən, mən gedmək istəmirəm. Mən hələ yaşamaq istəyirəm. Mən qalmaq istəyirəm. Özündən onu uzaqlaşdıra bilərsənsə, onda istədiyin günahı elə. İndiyənə qədər eşidibsənmi ki, Cənab-ı Əzrail, yaşınız var, tarix oxuyubsuz. Eşidibsizmi ki, birinə Cənab-ı Cəbrail, Cənab-ı Əzrail, mələkül mut, ölüm mələk gəlsin desin ki, səni aparmaq istəyirəm, gedirsən yoxsa qalırsan? Siz belə bir şeylə rastlaşmısınız? Mümkünatı yoxdur. İnsan gəlişi və gedişi əlində olmayan bir dünyada yaşayır. Əgər ona qalsa, hamımızın o qədər yara, para, xırda, yarımçıq qalan işlərimiz var ki, deyərik ki, onu eləyim, sonra gəlib apararsan. Növbəti dəfə gələndə o birisini eləyim, sonra apararsan. Baxırsan, insan ömrü qutarır, evin işi qutarmır. Ölənə qədər elə bunu söküb ora aparırsan, onu söküb bura aparırsan. Bu ayna bəndi ora keçirdirsən, nə bilim, hamam əyəq yolu üzr istəyirəm, çöldə idi içəri gətirirsən, sonra içərdən çölə aparırsan. Yəni, ayə ki buyurur, innəmə dünya ləhvun və ləib, dünya bir oyun oyuncaqdan, evçidən ibarətdir. Baxırsan ki, doğrudan bir ömr elə sən oyun oyuncaqla məşğul olmuşsan elədir. Onu oradan söküb bura tikirsən, onu buradan ora.
əvvəl bir idi, iki eləyirsən, iki idi sonra bir eləyirsən, nə bilim, tamam dəyişirsən. Mən öz təcrübəmdən şahid olduğum babam, ata babam, Allah ölənlərinizə rəhmət eləsin, 89-da rəhmətə gedib. Atam, o biz uşaq olanda, o babadan qalan evi atam deyişib. Allah bütün qardaşları var eləsin. O atam ki, indi neçənci illərdə ki, o babadan qalan evi ki, dəyişmişdi. Bir neçə il bundan qabaq böyük qardaşım ona dəyməmə şərti ilə yanında biraz, yəni indi ata sağdı deyə dəyinirdi. Ata dünyasını dəyişəndən sonra onu da niyə saxlayır? Elə qalan idisə, tel orada qalardı. Bunu niyə tikirdi? Yəni, biz hamımız şahid olmuşuq ki, babadan qalanı ata, atadan qalanı oğul neyir? Dəyişir. Yəni, dünya həqiqətdə budur. İmam əleyhissalam o günahkara deyir ki, İzaca əkə mələkül mod. Mən bunu neyin üstündən dedim? Deyir, əgər can alan mələk, ölüm mələyi canı almağa gələndə deyə bilsin ki, mən canımı vermirəm, hələ qalmaq, yaşamaq istəyirəm. Bunu eləyə bilərsənsə, onda istədiyin günahı elə. Yəni, deyirəm, gəlmiş olsa, hamımız deyərik, o iş yarımçıq qalır, biri deyər, xırda bostanda işim yarımçıq qalır. Biri deyər uşağı hələ yer beyir eləməmişəm. O olmuş hadisələrdəndir. Deyir, biri can üstündə olanda, adətən insanlar çalışır o can üstündə olanın axırıncı sözün həyata keçirsinlər də. Məsələn, adətən indi böyüklər bilər, səsimizi eşidən o nənələr, analar, atalar, babalar bilər. İnsan can üstündə olanda adətən mövsümü olmayan nələr sarsılır. Məsələn, indi narın mövsümü görsən can üstündə olan nar arzılayar. Qışın oğlaq çağıdır, məsələn, qarpız arzılayar. Axı, bu avqusta, iyulda, isti aylarda olur da, soyuqda olmur. Sən onu hardan olsa belə qiymətinin fərqinə varmadan istəyirsən bir yerdən dost, bazarı, ora, bura, sağa, sola ki, axır anda istəyirsən atanın, ananın o dünyasını dəyişənin elə bil, İstəyini həyata keçirtməklə bir qəlbi və rahatlıq, aramlıq çökür. Yəni, bunun şahidi olmuşuq da biz. Görürlər bir nəfər nəsə dodağının altında bir səslər deyir. Qulaq verib qulaq asırlar. Deyir Allah, mən bütün balalarımı yer beyir eləmişəm. Bu atalarda o şərəf və ləyaqə sahibi olan atalar bunun xiffətini çəkər. Deyir Allah, o son beşi deyirlər də, sonuncu balamı yer beyir eləməmişəm. Kaş mənə ömürdən möhlət verəsən, mən bu ölüm yatağından qalxam, o son beşi balamı da yer beyir eləyim, sonra deməsin ki, atam mənə bir gün ağlamadı, qardaşlarıma, bacılarımı yer beyir elədi, amma mənə heç bir şey eləmə. Allah, məni xəcalətli qoyma. Bunlar qulaq asır ki, axı bu dünya istəyidir, axı nəsə istəmir ki, Allah gətirir. Bu yalnız duanan, Allah əgər möhlət versə qalxa, verməsə qalmaz. Dua edirlər əlqissə əlqərəz, Allah bunu ölüm yatağından qaldırır, qalxır, vaxt vədə keçir, oğlun toyun eləyir, Allah nəvə arzusunda olan babalara, həsrətində olanlara gözəl pay verməklə sevindirsin. Biz o nəvəni deyirik ki, nəvəni verəndə həm babanı, həm də o ailəni deyib. Bir duadır ki, ikisinin də sevincinə səbəb olur da. Elə olur ki, bu son beşi övladından bir nəvəsi olur. O kimlərin ki yanında demişdi, deyir bir gün bu nəvəsinin əlindən tutub gedəndə, deyir Allah, kaş mənə ömürdən o qədər möhlət verəsən, bu nəvəmin də toyun görəm. Ölüm yatağından son beşi üçün fürsət alıb, möhlət alıb. Amma deyir Allah, kaş mənə ömürdən möhlət verəsən, bu nəvəmin də toyun görəm. O ki, imam buyurur ki, İza caəkə mələkül mout liyək bizə ruhəkə fədfa'hu ən nəfsik vəznin maşi. Əgər Allah ölüm mələyini sənin sorağına yolladır da, canı almağa gələndə, əgər sən onu özündən uzaqlaşdıra bilərsənsə,
verməyə bilərsənsə canını, onda istədiyin günahı etkinən. Və sonuncu olaraq Həzrət buyurur, vəl-xamis, beşincisi, İza ədxaləkə malikum finnar, fələ tədxul finnar, vazrin maşi. Bu etdiyin günahlara görə ölüm mələyi, əgər gəlib səni cəhənnəmə aparmaq istəyəndə, desin, mən cəhənnəmə gedmək istəmirəm, bunu bacara bilərsənsə, onda istədiyin günahı etkinən. Əzizlər, mən sözümü elə bununla yekunlaşdırıram. İmamın tövsiyəsi, baxaq, Allahın ruzisini yemədən insan yaşaya bilərmi, qala bilərmi? Əsla mümkün deyil. İki, elə bir yer ola bilərmi ki, ora Allaha məxsus olmasın? Bütün mülk, sərvət, yer, məkan hamısı Allaha məxsusdur. Elə bir yer ola bilərmi ki, o yerdə olaq Allah bizi görməsin? Üç, mümkünatı yoxdur. Dördüncüsü, can alan mələk, Cənab-ı Əzrail gələ biz canımızı verməyək, belə şeyin mümkünatı yox. Və beşincisi, əgər etdiyimiz günahların nəticəsində ki, cəhənnəmə o malik ki, mələklərin böyüyüdür, əmir verənidir, aparmaq istəyəndə biz gedmirəm deyə bilməyəcəksə, odur ki, imam bunların beşini də dedi və bunların heç birini etmək olmaz deyə sonda o bu nəsihətlərdən nəticə çıxaraq, çıxardaraq günahdan uzaqlaşır. Allahdan diləyək, Allah bizi məsumların dünyada ziyarətindən, üqbada onların şəfaətindən ayrı salmasın inşallah. Allahdan diləyək, Allah bu cümləni bütün bəşəriyyətə, müsəlmanlara, ümməti İslama mübarək qərar versin. Tezlicə bu xəstəliyi dəf eləsin və o xəstə olub dua istəyən əzizlərimizə Allah şifayı acil kəramət eləsin. Ağamız İmam-ı Zəman əleyhissalamın zuhurunda təcid eləsin. Muhammed və Ali Muhammedə üç ucalı Muhammedi sələvası kirlər.